Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bildirirəm ki, bu gün sizə musiqi ixtisası üzrə kurikulum suallarını təqdim edirik. Digər ixtisaslar da baxıb əlbəttə ki, öyrənə bilərlər. Başlayırıq elə birinci sualımızdan. Bildiyiniz melodiya yeni sözlər yazın. Bildiyimiz bir melodiya yeni sözlər yazırıqsa, yeni sözü var əlbəttə yaratmaq C variantı olacaq. 2. Mahnının müəllifinin baş qəhrəmanına qarşı mövqeyini müəyyənləşdirin. Müəllifin mövqeyini müəyyənləşdiririksə burada olacaq düzgün variantımız hansı? Əlbəttə təhlil etmək. Öz mövqeyinizi müəyyənləşdirin desəydi, olardı dəyərləndirmək. 3-cü testimiz. Piyanoda ifa olunan musiqi ilə bağlı fikir yürüdün. Piyanonda ifa olunan musiqi ilə bağlıdirsə, demək bu bi, biz bu musiqini artıq qəbul etmişik və indi fikir yürüdə bilərik. Bu olur cavab vermə A variantımız. Üzeyir Hacıbəyovun yaradıcılığı ilə bağlı video çar hazırlayırıq. Müəyyən demək ardıcıllıq, dəqiqlik, sürət olmalıdır. 4-cü testimizdə düzgün cavabımız artikulyasiya D variantı. 5-ci testimiz. Öyrəndiyi mahnını musiqi alətində sərbəst ifa edir. Əlbəttə sərbəst ifa edir dedikdə olacaq dəqiqlik. Yadınızda saxlayın müəllimlər, sərbəstdir, məharətlidir. Bax bu sözlər deyilirsə, demək ki olacaq dəqiqlik köməksiz müstəqil, dəqiq, bunlar elə dəqiqliyin açar sözləridir. 6-cı testimiz. Müəllim musiqi dərsinə Uzeyir Hacibəyovun yaradıcılığı, fəaliyyəti haqqında şagirdlərlə refleksiya etmək üçün hansı iş üsulundan istifadə edir? Bir obrazın refleksiya bir obrazın təhlili aparılırsa, üzr istəyirəm. Əvvəl obrazın məsələn xüsusiyyətidir. Onun əsərlərindən əsaslandırmalar gətiririk, onun haqqında danışırıq, təhlil ediriksə, bu olacaq əlbəttə obrazlar xəritəsi E variantımız. 7-ci test. Qeyri-pedaqoji ixtisası olan musiqiçilər də miq imtahanında iştirak edə bilərlər, lakin pedaqoji ixtisası olan musiqi müəllimləri də bu qanundan razı qalmalıdırlar. Elə razı qalmalıdırlar sözü qaynun qada yaxşı şeydi, nizam-intizam yaxşı şeydi, gərək ki, hamı bundan razı qalsın. Sosial razılıq və sosial müqavilə. C variantımız. 8-ci test. Şagirdlər öyrəndiklərini yeni mahnını xor şəklində sinifdə ifa edirlər. Əlbəttə yeni öyrəndiklərini sinifdə xor şəklində ifa edirlərsə demək ki, biliyi bacarığı tətbiq edirlər olur. D variantı bilik bacarığının tətbiqini təmin etmək addımı. 9-cu testimiz. Ana haqqında mahnını oxuyan uşağın mahnını oxuduğu zaman gözləri dolur. Daniel Gollmanın emosional intellekt nəzəriyyəsində əsasən rasionall zəkanı müəyyən edin. Müəllimlər insanın danışdığı sözlər, bildirdiyi fikirlər, ifa etdiyi mahnı, bunlar hamısı olur rasionall zəka. Amma keçirdiyi hisslər, doluxsunur, ağlayır, kövrəlir, bərkdən gülür, dərindən ah çəkir, bunlar olur emosional zəka. Burda da bizim rasional zəkamız olur. B variantı sadəcə ana haqqında mahnını oxuyur. Demək ki, bu olur rasional zəka. Gözlərinin dolması isə emosional zəkadır. 10-cu testimiz. Musiqi alətində solo ifa etməyi sevən şagirdin şəxsiyyət tipini müəyyən edin. Yadınızda saxlayın ki, müəllimlər solo ifa etməyi sevirsə, demək ki, bu nədir? Təkliyi sevənlər, yalnız qərar verərkən öz yaddaşına, öz ə, belə deyim, qərarlarını əsasən hərəkət edənlər introvertlərdir. Bizdirik ekstravertlər şəxslər arasıdır, introvertlər fərd daxilidir. Hər ikisinin üstün cəhəti, müsbət cəhəti ambivertə əmələ gətirir. Hansı ki, Hans Айзенкın irəli sürdüyü termindir. 11-ci testimizə baxaq. Sinif otağındakı pianonun dillərini qıran şagirdə müəllim bildirir ki, səni bir daha musiqi otağına buraxmayacam. Musiqi dərsinə aradan qaldırır, əlindən alır. Demək ki, bu olur neqativ cəzalandırma mənfi neqativ deyilirsə nəsə əlindən alınır nəsə aradan qaldırılır müsbət deyilirsə nəsə əlavə edilir 12-ci testimiz Müəllim şagirdlərə Müslüm Maqamayev haqqında məlumat toplayıb, konspekt şəklində dəftərinə yazmağı tapşırır. Lakin müəllim konspektlərlə tanış olan zaman bir şagirdin az miqdarda konspekt yazdığını görür və düşünmədən səhflərdən daşarkən yenə həmin şagirdi vurğuluyor. Demək ki, bu şagirdə biraz təsir edəcək ki, müəllim digərlərində də səhv görür, lakin məni vurğuluyor. Müəllimlər öyrənmə və öyrətmə zamanı istəmədən ə, belə deyək Düşünün və məhz şəkildə digərini incitmək bu olur tədris bolinqi. Yadınızda saxlayın. Yalnız ə, öyrənmə və öyrətmə ilə bağlıdırsa, demək olar tədris bolinqi. Buzqran strategiyasına aid olmayanı müəyyən edin. Absort suallar strategiyasından istifadə edərək şagird-şagird, müəllim-şagird münasibətlərini tənzimləyir. Yalnız canlı dərslərdə iştirak etməkdir, doğrudur. Seçilən strategiyaların şagirdlərin sayına, bilik səviyyəsinə uyğundur və bir də kommunikasiyanı asanlaşdırır. Yalnız canlı dərslərdə deyil. Yadınızda saxlayın, buzqran strategiyası həm canlı dərslərdə, həm də distant dərslərdə istifadə etmək olar. 14-cü sual. Hər musiqi üçün qafiyəli sözlər deyən şagird hansı intellektə sahibdir? Yadınızda saxlayın, müəllimlər hər musiqi üçün qafiyəli sözlər deyirsə, demək bu, musiqi ritimli intellektdir. Müəllim şagirdlərə əsəri göndərir, şagirdlər özlərinə uyğun vaxtda hazırlanışırlar. Hamiya uyğun olduğu zaman canlı onlayn dərs təşkil edilir. Demək ki, bu nədir? Tərsiniv strategiyasına əsaslanan asinxron tədris. Əgər hər ikisi asinxron, sinxron birlikdə tətbiq edilsəydi, onda olardı hibrid tədris. 16-cı testimiz. Musiqi dinləyərkən ayağını ritmə uyğun hərəkət ettirən şagird hansı öyrənmə növünə aiddir? Əlbəttə kinestetik, çünki bədən, əl-qol bədən hərəkətləridir. 17-ci testimiz musiqinin nəqarat hissəsini müəyyənləşdirir. Alt standartın fəaliyyət hissəsini müəyyənləşdirin. Bilirik ki, bilik olur musiqinin nəqarat hissəsi, ə, amma müəyyənləşdirir, fərqləndirir, ə, ümumiləşdirir, birləşdirir, ayırır. Bunlar olur fəaliyyət hissəsi və burada da elə B variantımız düzgündür. 18-ci testimiz alt standarta aid olmayan variantı seçin. Burda suallar yarıdan düşüb amma sizin üçün oxuyacam. Alt standart özü təlim nəticəsi kimi götürülə bilməz. 2 hissədən ibarət olur: bilik və fəaliyyət. Bunlar əlbəttə doğru variantlardır. Təlim nəticələrini məzmun xətləri üzrə ümumi şəkildə ifa edən, ifadə edən üzrəstyrəm. Bu olur əsas standart. Təlim məqsədlərinin dəqiq müəyyən olunması üçün etibarlı zəmin yaradan bu olur yenə alt standart. Və təlimdə interaktivliyi təmin edən də yenə alt standart amma təhsil nəticələrini məzmun xətləri üzrə ümumi şəkildə ifa edən ifadə edən olacaq əlbəttə əsas standartımız C variantı. 19-cu testimiz uyğun olmayanı seçin. Məktəbə qədər, ümumi orta təhsil, peşə təhsil, orta ixtisas və ali təhsil. Burda əlbəttə görürük ki 4 dənə bizim pilləmiz var, amma ümumi orta təhsil səviyyədir. B variantımız olacaq və 20-ci təstimizə baxaq. İnformasiya bolluğu və fikri yayındıran amillərin çox olduğu şəraitdə vaxtın düzgün idarə edilməsi və səmərəli çalışmaq. Yadınızda saxlayın müəllimlər, səmərəli çalışmaqdır. E, belə deyək də, vaxtdan düzgün istifadədir, səmərəli istifadədir. Bunlar olur məhsuldarlıq, həyati bacarıqlara aidddir, produktivlik də deyilir və olur bizim elə D variantımız düzgün. Həmçinin də bildirim ki, sertifikasiya qurğu qruplarımıza artıq qeydiyyat başlayıb. Yerlər də olmadan çünki çox məhduddur, buyurub yazıla bilərsiz. Və çalışırıq ki, hər zaman keyfiyyəti üstün tutaq, qruplarımızda çox müdavim yığmayaq. Buyurun, şərhlər yazın, abunə olun.